不得个点点 ？Chase Chase Chase， 兄弟。شیرین منم امن الله شوشو سن سن من دلی برم درک تو سلام جور ندینم کالستوک زد الله شوشو تیدی خور اولمشم الله اوریم پارت دیر الله بو کالستوکو تخان دلی برم من امرلی ایش ویدم سخدرم دلی برم گل چیم ایشم بار ده بیل چینه ور افورمو تیله کارت دالدن پولار آل قوی زیو و چف اله ده نه استیستم سانا گره گلیم ایشم ده برا شوشو ده پروستو برده آلم برای برده چتین دیه شوشو چتین دی نیسه بیل گراغا اشتیرسن اخشم شمینین زیر اخشمیدی سنین میخانه دیگنلرلن زاتلرلن آلن یخشیدی Sen Nami Qaraçuxlu deyən gəlsin axşam bir də meyxana desin. Axşam ziyar axşamıdır. Nami? Hə. Ana Nami Qaraçuxlu meyxana deyib. Başı qarışıb o Belarus qıza. Nataşadı, Maşadı, Taşadı. Bütün dünyanı gəzirlər. Berlin, Dubai, Türkiyə, o yan bu yan, Qəbələ, Xızey, Göbula klip çəkirlər. Mən bilmirəm klip necə olur. Biz uşaqzadıq, bilmirik, cavan olmamışıq. Nə Nami qala meyxana özüm deyəcəyəm. Başa düşdün? Özüm gələcəm qəzəl, məzəl necə lazım. Ay, sən ne heç adını, familiyanı, dədəvin adını dalbadal qoşub düzüb deyə bilmirsən. Nə tər meyxana deyəsən, nə sən? Ay, şoşi, mən uşaqlıqda palatkada meyxana deyəndə rəhmətli ağa Səlim Çıldaq var. Gəldi mikrofon aldı məndən. Dedi ala küçük. Gəl o tərəfə. Sən bir də meyxana zatdı mən. Başa düşdün? Mən belə sənətkarlar görmüşəm. Sən nə danışırsan? Ay, nə isə, nə isə özün bilərsən. Axşam qəzəldən, məzəldən yaz. Akşam gel orada diyersen. Allah dey bütün günü. Diğer akşamında. Gideceğim narahat olma yazıram da. Göz diyeceğim tamam. Birini takmışam kırgındı. Eləyirsiniz? Eləyim. Allah xoş olsun. Mən də istəyirəm bir dənə bu Şəmi qərdişimizin ciyər axşamında bir dənə yaxçı qəzəl deyim. Mən bundan əvvəl bir dənə qəzəl yazdım. Qəzəlin adı belə idi. Qələt elədim. Dayı bu qəzəldən sonra dayı mənə nə qədər zəngləri gəldi. Dayı mənə nələr demədilər. Bir telefonda dedim ki, ala, kim mənə nə deyir? Mənə də deyən. Ala, bu söz mənə tutdu. Mənə də deyən. Ondan sonra bir dənə qəşəm, bir dənə reski bir dənə gəldi mənə üçün. Qəzəl yazdım. Onun da adı belədir. Mənə də deyən. İstəyirəm o qəzəli deyim, qulaqsa söz. Çətdim bir dənə oradan. Deyim, şövq ilə sevdim nazlı cananı. Dedilər həmdəm olma, kəndin yarısı olubdu mehmani. Mehmani. Mən dedim, dədəm dedi. Ala dədəm dedi, mən dedim. Aldım ahu ceyranı, arxamca kim nə dedi? Mən dedim, ala mənə də deyəni. Əhlimdə mənə haqqı salam vermədilər. Düğün elədim, məclis qurdum. Ay bura, toyxanama girmədilər. Dedilər, aldığım pəri ləkədir bizim nəslimizə. Kim nə dedi, fikir vermədim. Attım giriftarə. Sonda bağızat. Ey Şirin, sənin haqqında nə dedilər? Ala sən dedinlər, ala diksin, mənə dedi yəni. Başa düşdün? Mənə dedi yəni. Bir dəqiqə, sakit, Şirin. Bu nədə ağzıma gələn danışırsan? Xəbərin yoxdur, burada sənə dört mərtəbəli sevişlər söylər. Çəkil, bir söz denən ona. Kim ala, ala mən quyam. Başa düşdün, kim mənə nə deyim, ala mənə dedi yəni. Ha, mənə dedi yəni. Ha, nədə ala? Qayma. Bu nə qəzəl, sən dedim normal bir qəzəl yazar. Sən nələr söylər, bayma. Bak. Bir anayla güneştin ayım ama melayla denir. Ben sesim diyen bendi. Bir gelmeye için oradan ana muğamı. Diyan görüp öyle gece saat 2'nin yarısında bu bak ana muğamı olur. Rehto bayra. Mamam benim bak. Yani bu mama muğamı benim sağdan. Çıkardın onu sana. Bu mahnı çıkardın. Aklına gelen daha.
Hamı işləyirsən isə avara. Anadır ələ, yəki kişisən. Papazlı qabaqla qoy gəl qərara. Düşün, dələ, nə oturmuşsun, dələ, düşün, dələ, düşün, qapını açın, dələ. Qubursuna bax, ələ. Hə, mən o boyda qızılları lom qiymətinə satdım, saxrana tutdum, ələ. Nə şişmişsin, ələ, nə şişmişsin? Yortun bizi havamızı boşaldı, hə? Məllim, tək qapı maşındır da. Gələk siz düşək ki, sonra biz düşək də bəs. Allah, sən mənə söhbətmə aburatıqa versin, Allah, hə? Təni sonuyuruq biz burada. Mən deyirəm, sən deyirsən, mən deyirəm, sən deyirsən. Bir dənə şirin məllim, bağışda. Kəsib ailənin uşağıyam, keç günahım da. Belədir, ay, sağ ol. Biri də olmaz. Gələm, onu qoydur bə. Gələ. Gəlin dalımıza. Rafi, otur sən də maşına. Otur, gözlə məni. Mənə aburatıqa verirlər. Bu bursuna bax. Donuz adam. Salam, mələyküm. Salam, buyurun, xoş gəlmişsiniz. Atam, bacım, burada bir dənə yaxşı məsləhətdə otaq hansıdır? Belə laf əcdasından adımıza layiq. Sizə uyğun adımıza layiq, qəşək otaqlarımız var. Buyurun, siz arxamca gəlin, mən sizə yol göstərim. Diyan, diyan, bir dəqiqə, diyan. Çirvə. Nə dedin, yol göstərin? Sən kimsən, ha, mənə yol göstərsən? Hə? Sən sifitaforsan, yol hərəkəti qaydasısan, nəsən, ala? Mənə yol göstər, ala bu. Hə, mən adi rayonlara gələndə, yolda azıb qalanda, cəmaatdan yol soruşmuram ki, sonra deməsinlər ki, Şirinə biz yol göstərmişik. Mən bilmirəm, sarı palasa ilə gedmək lazımdır ya, yox. Buna bax, ala, gör mənə nə deyir. Gəlin, ala, mənə yol göstərin. Buradandır yol, gəli göstər. Məlim, deyirəm, qəşəm belə ərzik var ha sizdə, maşallah. Hə, xoşuma gəldi. Qəşəm deyir, yaraşır sizə. Gələ, gələ, taq qolu, bax. Gələ, bunu deyirdim sənə. Payımız artıq olsun. Sağ ol, taq qolu, bax. Gələ, bunu da qoy cübə. Qoy, qoy, qoy. Sən, müğənnisən, hə? Hə. Adın nədirsən? İlkin. Hə, ilkin. Şanson ilkin. Hə, elə deyirlər. Hə, işitmişəm. Nə mahlı axı ucaysan mənə üçün? Oxuyaq da, Şirin mənim. Xoşunuza yəqin ki, gələr. Hə, oxuş əlləndir məni. С друзьями в ресторане до утра. Ай, залай. Когда спешите, не надо никуда. Встречает вас в любое время загульба. И Каспийский берег на закате дня. Ай, с друзьями в Амбуране до утра. Когда спешите, не надо никуда. Başüstüm. Gör nə deyirəm? Bu başqa müğənnələrə deməmisiniz, ədalətiniz də. Zəngələ ədalət də gəlsin. Şirin mənim, mən ədalət kimi danışa bilərəm, ha, istəyirsiniz? Danış, parod elə. Şirin müəllim mənim dostumdur. Mənim pulu dostlarımdan biridir. Şirin müəllim, siz bilirsiniz də biz... Mən o vaxtı Bakıya gələndə birinci dəfə sizlə dostluq elədim. Siz mənə çox kömək elədiniz. Səhərəcəm pəncərədən baxan mənəm mən. Səhəri gözləri ilə oxuyan mənəm. Səhərəcəm bu mahnını oxuyan mənəm. Həniz rəngli gözlərlə baxan mənəm mən. Ələ bir özüdür ya. Çox sağ ol, Şirin müəllim. Söylə neyləsin ürək, içimdə sən varsan. Tanışdığımız var da ya. Oxu, oxu, oxu. Söylə neyləsin ürək. Boşlayan mala geçsən də. Davam. Gizli bir dünyasan, səni unudum gərək, sən artıq deyilsən. İstəyirəm, sizə bir dənə hadisə danışım. Nə olan şeydə, əhvalat. Danış. Hələ oturmuşam evdə, bir dənə bir iskən çay içdim, çıxdım ki balkona. Bir dənə. Nə olub, ala? Nəyə gülüyorsunuz? Bir gözün danışım, tam sonra gülüm. Halkı kimi qlas, ala. Çıxdım balkona başım. Hələ əlimi attım ki, bir dənə sigaret yandırım. Ala, demədim gözlüyün. Nə olub, nəyə gülüyorsunuz? Tabi qədər yox da. Haa, hələ sigareti yandırdım. Yandıran kimi arxadan bir dənə mənə şillə. Şirin mənim, qatığım biridir o. Qatıqdır ki, sizə şillə vurur. Şirin mənim, o özünü tanımayıb. Ala, 100% qatıqdır ya. Kimdə nə qatıq, ala? Ala, şilləni vuran mənim atamdır, ala. Sonra sən bu dənə qulaqlarımı vurub, bantik düzəldib, vuraram səni köynəyə bə. Qatıq, bir qulaq asıl, ala, nə danışsan sən? Haa, kişiydi. Haa, ki, evdələ bir sigaret çəkirsən, başa düşdün, haa. Nasıl nasırım, körlandı, qanım qalaq deyib mənim ya. Çal bir dənə bir şey. Oyna, oyna. Buna bax, alı ye. Hava ilə pul qazanır. Bir dənə belə pul gedir. Saxla, atam, saxla. Bəh, bəh, bəh. Səsə zubuka baxır. Atam, inansan sən elə ifa elədin ki, mənim laf şairliyi damarıma toxundun, ey. Ay can, ay can.
Dünən bir dənə qəzəl yazmışam. Hələ yerinə düşür. İstəyirəm o qəzəli deyimsiniz. Oturun, oturun, rahat olun. Elə ifa elədin ki, laf məni dahi. Bir sən neyin edin? Tutdun da adamara başa düşdün. İstəyirəm bu qəzəli sizinlə bölüşüm. Qəzəlin adı belədir. Hələ kişi olmamışam mən. Qulaq asın, diqqətlə qulaq asın. Deyib, bir kərə bazarlıq edib arxamla qapı açanmadım. Sən sözə bax ha. Bir kərə bazarlıq edib arxamla qapı açanmadım. Hicrət edib quş adasına yolumu elə azmış idim. Mən özümü tapanmadım. Quş adasına da başa düşdün da ha. Deyib, meylimi saldım qumara. Pəncəy getdi, şalvar getdi. Bircə oyun udanmadı. Gedib, ha, pəncəy, şalvar, hamısı gedib. Deyib, əynimə şalvar almamışam. Hələ kişi olmamışam. Sənə sözə bax, deyən, deyən, hələ gözlə, hələ salma. Hələ mən gözlə, belə şeylə eləmə, bildə. Diqqətlə qulaq, daxıra kimi. Qulaq az, belə. Deyib, anamdan əmdiyim südüm verməyibdi halallığım. Ya, sözün halallığını verməyib də bu. Deyir, ismi və sözlər çıxır at daşın subaylığın. Bu bəndəyə kim qız verər? Canımda var bamballığım. Kiçik toyumdan qaçmışam. Mən hələ kişi olmamışam. Sözə bax, ha, sən, ha, sözə bax. Ya, bu, belə, başqa cür başa düşmür, bu qəzəlin adıdır. Dur, mənə təs-təs baxma, deyir. Qəzəlin adı belədir. Ya, uşaqlar, bugün təzə qəzəllə gəlmişəm. Başa düşdüm. Mən deyəcəyəm, siz də yazacaqsınız, öyrənəcəksiniz. Rübli gəlir, ha, qiymətlər gəlir. Sonra mənə deməyin belə elə. Mən həmişə qəzəli nədən demişəm? Ay, sağ ol, sinədən. Posta bugün bir es daxoşlamışam, sinəm ağrıyır, soyuq olub mənə. Sinədən deməyəcəyəm. Bugün mən qəzəli vərəqdən deyəcəyəm. Başa düşdüm. İndi mən deyirəm, siz də bir-bir ruçkalara götürün, yazın. Bir dənə hərif cümrə buraxmayın, ha. Deməli belə. Təzə qəzəlin adı belədir. Qələt elədim. Nə olur da insandır qələt eləyir. Qəzəlin adı belədir. Getdi. Sövr içində gəzib afəti sevdim. Qələt elədim. Ənnab libasla dalınca getdim. Qələt elədim. Burcudub adamını şəhvət xumar etdi məni. Pərvaz eləyib cürət ilə nömrə verdim, qələt elədim. Yazıqsınız? Ay, sağ ol. Günəş qurub edən zaman zəng gəldi mobil telefonuma. Aşıq himmətimin qardaşıymış, can dedim, ara qələt elədi. Etdi məcnunu rüsvay, bastı məni kolluğa. Zən etmə ki, sındım gədaya bir kəlmə dedim, qələt elədim. Başa düşdün? Hə. Qələt elədim. Ey şirin məcnun olub düşdün qəzəl səhrasına. Aqili bir kəmal ilə sizləri bir qəzəl didim, ala qələt elədi. Qələt! Müdür deyir, saadət ay verilmi? Nə deyir? Deyir, saadət ay verilmi. Ala, ged müdürü və dinən ki, şirin gəldi sənin kafevə, saadət ay zəqəz elədi, qələt elədi. Hə? Qələt elədi. Getdim. Mənə baxın. Bu dediklərimi yazdınız? Bunları hamısını öyrənirsiniz, gəlirsiniz, toya pulu qazanmağa. Başa düşdün, bayquş baş. Məllim, biz toylara gedəndə, qəzəli deyəndə deyə bilməyəcəyi qələt elədim. Ara necə deyəməyəcək, sana su məllim, biz qələt eləyə bilir, siz qələt eləməyəcəksiniz, hə? Qələt fələ, sarı çəri. Ala, Firudin gəlib, ala, məni gözləyir, ala, mən gedim. Qulaq as, gör nə deyirəm, sabah bizim məhlə var, ha, padval. Bildiyin, o meybəl solan var, ha, padval. Orada görüşürük. Ay, sağ ol. Akifin yeri. Sayı da açın, sayın pulunu. Verin özünüz. Sabah saat 6-da. Gördün dayı. Ha, Hövsana gəldinsə, Hövsan soğanı ilə balıq yemədinsə, elə bir Ukraynaya ailəvi gedinsən. Hə, bir xorçuluq da axır, qanqarası. Mən bir dənə balıq qonaqlığı verim ki, sənə də bax. Budur balıq. Ala, ayıb olar ki, ha, olmadı ki. Şirin sənin üçün. Mənim nə balıq istəyirsiniz gətirək? Biz bu əlimizdəki nədir balıq deyil ala, hə? Timsah soğutması zatdır. Görmürsən balıq yeyirik? Bizdə belə qayda qanun yox. Nə qayda, nə qanun ala, sən şirinə zakon talqabat edirsən ala. Hə, ala mən piyada keçdi, piyada keçmirəm ki, ora palasatıdır. Mən bir dənəli ilə var, başa düşdün. Sonra sən yazaram sənə konservə qabıyla, keçinə məşhur ala. Yaxşı, yaxşı, əsəbləşmə. Oğlum, narahat olma, pulumuz var. Ha, bir çamadan dolu puldur. Nə qədər lazımdır, özüm verəcəm. Şirin, bay, burada, bu nədə, mən daimaya konservə ilə başına alladırsan, qurumsaq.
Day day, dur gel gel, sana bir lef çap. Ara ne lef çap? Ara ne lef çap? Ara sosu. Asakka. Şimdi ben yazdığım gazelle. Damla hanımla mahnı okuyucu. Gazel mahnı, başa düştüm. Bir tane gör nece gazeldi. Davay. Demeli gazelin adı belədir. Get desem xatirübə deyə. Dur. Şurayı sizi göstereyim. Bir tane dikkatle kulağa. İnanmır bize. Çattım. Bir tane oradan gittim. Kulağa. Atası üçün dedim gəl gənşərimə ey gəda. Dedim sənin övrətin üçün özümü eləmişəm fəda. Sözüm ağzımda qaldı, yapışdı dilçəyimdən. Dedi ey şirin, getdi sən. Bir dəqiqə, bu nədir? Nə ağzıma gələn danışırsan? Aksaqqa, indi inandı ki biz toy gedirik, qəzəl deməyə. Şirin, mənə belə şeylər keçmir. Başa düşdün, bapça bilirsən nə var? Pul zat vermirəm. Get desəm xətrimə dəyər. Davay, dur, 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 davay. Əmi, maşınımızı evakuator apardı. Evakuator, evakuator. Ara, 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 ara,